Rusiya-Ukrayna müharibəsində öldürülən rus hərbiçilərinin sayı. Məlumata kəsməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qeyd edək ki, müharibə zamanı Ukrayna hərbiçiləri tərəfindən Rusiya qoşunları ali komandalanlığının ən azı 10 üzv öldürülüb. Xəbər media xəbər verir ki, Ukrayna millət təhlükəsizliyi və müdafiə şurası yanında Dezov Dezinformasiya ilə qarşı mübarizə mərkəzi Rusiya ordusunun öldürülən general-polkovnik və polkovnik leitlərinin adını açıqlayıb. Dövlüklərdə general-mayorlar Maqəmet Tuşayev, Vitali Gerasimov, Andrey Klosnikov, Andrey Sufetski, polkovniklər Andrey Zaharov, Sergey Prokhnyo Igor Nikolaev, polkovnik leytinantlardan Yuri Aqarkov, Dmitri Sofronov, Mikhail Yermolin öldürülüblər. Onda qeyd edək ki, bu məlumatlar Rusiya ordusunun öləm zabitlərinin bir hissəsinin adlarını sizlərə açıqladıq. Və sonda kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.